bugün o en çok zootehnikler, damazlık idaresinin hemşire salayetinde olup bu meseleler, heyvanlar getirilen zaman onun iqlimləşdirilməsi. Bunu biz belə deyirik, ama bir meseleni qeyd edirik ki, burada getirilende nəqliyyatda stres amillərin təsirinə məruz qalır. Bu da immun sisteminin aşağı düşməsinə gətirib çıxarır. Mütləq qaydada gətirilən heyvanlar bir ay müddətində ən azından karantində saxlanmalıdır. Yerli heyvanlarla qarışdırılmamalıdır. Onların orada qidalanma rejimi burada bərk olunmalıdır. Və yerli iqlimdə olan epizotik proseslər, hansı ki xəstəliklər var, onlara görə tədbirlər aparılmalıdır və eyni zamanda həmin dövrdə ilk gətirilən günündən başlayaraq 20 gün müddətində, yəni karantin müddətində ən azından vitamin, mineral tərkib preparat rasiona suya daxil olmalıdır və soyuq su verilməməlidir. Bu mütləq qaydada istənilən cizma heyvanlar gətiriləndə bunu mütləq nəzərə almaq lazımdır. O iqlimləşdirmə, bəli, bu prosesə görədir. Məsələ, heyvan var ki, immuniteti güclüdür. Köklü bu immunitet göstəricisi deyil. Arıqlıq da, yəni xəstəlik göstəricisi ola bilər, amma bu o deməkdir ki, heyvan arıqdır, bunun immuniteti də zəifdir. Bu, belə bir anlayış yoxdur. Heyvan arıq ola bilər, amma immuniteti güclü ola bilər. Heyvan kök ola bilər, amma immuniteti aşağı ola bilər. Yəni, onu demək istəyirəm ki, mütləq qaydada gətiriləndə stres amili götürmək üçün həmin karantin dövründə 20 gün ən azından vitamin, mineral tərkib preparat rasiona əlavə olunsun ki, bir də soyuq suyu gözlənsin ki, verilməsin. Buna nəzərə alınsa, yerli xəstəliklərin təsirinə məruz qalmayacaq, heyvanlar yaxşı iqlimə adaptasiya olunacaq. Nəzərə alınması tövsiyə olunur. Amin.